Koç, istedadınızla parlayacaksınız. Təəssüf ki, problemler de baş kaldıracak. Bunun səbəbi sizin dərin məna kəsb edən məsələlərə, xırda problem kimi yanaşmağınızdır. Şübhəli sövdələşmələrə getməməyiniz məsləhətdir. Buğa, ulduzlar sizin tərəfinizdədir. Gün çətin, amma faydalı işlər üçün yararlıdır. Yaradıcılıq potensialınız da çətin işlərin öhdəsindən məharətlə gələcəksiniz. Şəxsi müstəvidəki vəziyyətə gəlincə, burada da işləriniz qaydasında olacaq. Əkizlər, günün əsas hissəsi sakit keçəcək, ancaq axşam həyəcanlanmağa səbəb olacaq. Səhər saatları dostluq görüşləri, qeyri-rəsmi çərçivədə söhbət etmək üçün əla zamandır. Bu zaman kəsiyində ilk dəfə görüb tanış olduğunuz adamlarla yaxşı dil tapacaqsınız. Xərçəng, siz yarımçıq qalmış işləri tamamlamalısınız. Lakin nəzərə alın ki, çətinlik gözləmədiyiniz məqamda özünü göstərəcək. Günün maliyyə mənzərəsi yaxşı olacaq, gəlir olacağına inana bilərsiniz. Şir, günün əsas hissəsini həyəcanlı dəqiqələr zəbt edəcək. Yaxşı olar ki, tam məlumatlanmadan təklifləri qəbul etməyəsiniz. Şəxsi müstəvidə problemlər gözlənilir. Əzizləriniz də dil tapmaq asan olmayacaq. Narazılığınızı sakit şəraitdə dilə gətirməyiniz tövsiyə olunur. Qız, sakit gün işlərdə diqqətinizi cəmləməyə imkan verəcək. Həyat eşqiniz bir balaca sönüktür. Bu səbəbdən artıq yükdən özünüzü azad edin. Xüsusilə də günün ikinci yarısında ağır fiziki işlər görmək məsləhət deyil. Tərəzi, ehtimal ki, bugün sizin xoşunuz gəlməyən şəxs işlərinizə müdaxilə edəcək. Onun hərəkətlərini sakitcə izləməkdən başqa çarəniz olmayacaq. Səbirli olmağa çalışın. Əgər bugün konflikt baş versə, onda həftənin sonuna qədər sakitçiliyiniz pozulacaq. Əqrəb, öz gücünüzə güvənərək nikbin olacaqsınız. Bu əzimlə də istənilən işə girişəcəksiniz. Elə bədxərcliyiniz də bundadır. Gücünüzü düzgün qiymətləndirməmək bacarığınız sizi yanlış addım atmağa, yəni öhdəsindən gələ bilməyəcəyiniz işi əlinizə almağa sövq edəcək. Oxatan, bugün ətrafdakılara təsir etmək bacarığınıza özünüz də təcrübələnəcəksiniz. Öz cazibənizdən istifadə etməyin, bunun fəsadları barədə heç düşünmürsünüz. Bugün sizin cazibənizə düşən şəxs yaxın zamanlarda sizi əsəbləşdirəcək. Oğlaq, bugün daha çox özgələrinin işi ilə məşğul olacaqsınız. Ətrafdakılara yardım etmək baxımından əlverişli gündür. Mənəviyyat baxımından isə günün ikinci yarısı diqqət çəkir. Əhvalınız yaxşı olacaq deyə ailə problemlərinin həlli ilə məşğul ola bilərsiniz. Dolça, maraqlı və xoş gündür. Sizin daha vacib hesab etdiyiniz işlərdə uğur qazanacağınız bildirilir. Yaxınlardan biri sizin üçün xoş sürpriz hazırlayacaq. Bugün istənilən şərait dəyişkənliyinin faydasını görəcəksiniz. Balıqlar, neytral gündür. Gün böyük uğurlar vəd etmir. Buna baxmayaraq, ciddi xoşa gəlməz olaylar da baş verməyəcək. Çoxdan görmədiyiniz adamla görüşəcəksiniz. Çoxdankı hisslərin yenidən cücərəcəyi, nəticədə köhnə səhvinizi təkrar edəcəyiniz ehtimal edilir.